İctimai nəqliyyatdan istifadə edənlərin ümidi isə təhlükəsiz və rahat mənzil başına çatmaqdır. Avtobus sürücüləri avtoşluq etməsi, nəqliyyat vasitəsini harda gəldi saxlaması, hətta yolun hərəkət hissəsini ikinci zolağı da tutmasını qoyaq bir kənara. Dayanaq sərnişinlər üzərində. Biri-birini təhqir edən, söyüş-söyüş yüksək səslə danışan, hətta sürücünün zəhləsini tökən sərnişinləri də görmüşük. Bu dəfə sərnişin başqa üsula əl atıb. Digər sərnişinlərin zəhləsini tökərək, hətta bu məsələdə ona qoşulanlar da olub. Paytaxtda sərnişin avtobusunda çəkilmiş bu görüntülər xeyli marağa səbəb olub. Kütləvi informasiya vasitələrində hadisənin 79 nömrəli avtobusda baş verdiyi bildirilir. Sürücünün ictimai nəqliyyat vasitəsində səsləndirdiyi mahnının səsi azmış kimi ona zümzümü ilə yardıma gələn də olub. Belə ki, arxa oturacaqda əyləşən sərnişinlərdən biri əlinə butulka alaraq onun mikrofon əvəzi istifadə edib. Kadrları sizə yenidən təqdim edirik.